değerliler, aziz həmkarlar. Sizi sınavından keçirdiyim bir təcrübəmlə tanış etmək istəyirəm. Mənim 13 illik pedagoji təcrübədə narahat edən məqamlardan biri şagirdlərin söz ehtiyatının zəif olması, onların öz nitqlərində müxtəlif sinonimlərdən, söz çalarlarından, antonimlərdən istifadə edə bilməməsi, cümlələrini çox sadə, çox şablon cümlələrdən istifadə etməklə qurmalar idi. Bu problemi həll etmək üçün belə bir təcrübəyə əl atdım. Adı öyrəndiklərim torbada. İş prosesinə necə başladıq? Çünki bizim qarşıda məqsədimiz var idi. Şagirdlərin söz ehtiyatını necə çətinləşdirmək olar? Bunun üçün biz Azərbaycan dili dərslərində hər bir müəllim öz Azərbaycan dili dərsində qarşısına çıxan yeni sözləri şagirdlərə müxtəlif mənalarda izah edirlər. Məsələn, biz həmin o sözün mənasını izah edirik, həmin o sözün mənşəyini izah edirik, həmin o sözü müxtəlif antonimlər, sinonimlər gətirməkdən izah edirik, həmin o sözün düzgün mənasını cümlə daxilində qurmağı öyrədirik. Əgər o söz çox mənalı sözdürsə, o zaman onun hər bir mənası cümlə daxilində işlədilir. Lakin, zaman keçdikdən sonra baxırıq görürük ki, şagirdlərin həmin sözlər leksikonlarından çıxır və bu onlardan unutmağa gətirib çıxarır. Bəs bu zaman nəyə əl atırıq? Yaşıl və qırmızı torbalara. Biz sözün ilk öncə şagirdlərə izah edirik. Nümunə olaraq, ixtira sözü. İxtira sözünü mətn içərisində qarşımıza çıxırsa ya, biz o sözün izahını veririk. İxtira bir kəş, bir yenilikdir. Və bu sözü şagirdlər müxtəlif formalarda cümlə daxilində işlədirlər. Bu sözü tam mənimsə etdikdən sonra həmin o sözü kür və öncədən sinifimizdən astığımız yaşıl torbamıza daxil edirik. Və bu proses bir müddət davam edir. Prosesin gedişatında biz gündəlik olaraq bəzən gündə bir söz, iki söz və ya üç sözü yaşıl torbamıza atmış oluruq. Artıq bu şagirdlər həmin o sözü dərs prosesində daha diqqətlə dinləyirlər. Çünki onlar düşünürlər ki, öyrəndiyi söz artıq yaşıl torbadadır və onu nələr gözlədiyindən hələ ki xəbərsizdir. İşin növbəti mərhələsində isə biz artıq yaşıl torbamızda müəyyən sözlərimizi yığmış oluruq. Ayın sonunda Azərbaycan dili dərslərində ümumiləşdirici mövzular olan zaman biz yaşıl torbamızı açmağa başlayırıq. Bir ay ərzində toplanılmış, tam izahı verilmiş sözlərin hamısı məhz bu yaşıl torbadadır. Hər şagirdin adına bir kağız çıxarılır. Nümunə olaraq, belə bir söz, müjdə, şagird sizə müraciət olunur. Şagirdlərdən bu sözün izahı istəndir. Uşaqlar, müjdə sözünü necə izah edə bilərik? Şagirdlər fikir olaraq bildirirlər. İlk öncə, əgər bir şagird bu sözün mənasını tanımaqda çətinlik çəkirsə, o zaman biz sizlə müraciət edirik. Əgər sinif müjdə sözünü, xəbər, yeni bir muşluluq mənasını bildirirsə, deyə bilirsə və o sözün cümlədə işlədə bilirsə, biz bu sözü təkrar olaraq yaşıl torbaya atmırıq. Əksan da isə bizim xəbərdarlıq edən bir qırmızı torbamız var. Əgər söz sinif tərəfindən çətin mənimsənilibsə, bu sözün yazılışında və deyilişində müəyyən səhvlərə yol veririksə və bu sözün mənasını hələ də anlamırıqsa, bu sözü biz yaşıl torbaya atırıq və qarşıda bizə nə gözləyir? Artıq yaşıl torbada olan sözləri biz bilirik. Bəs qırmızı torbamızda necə? Bunlar isə hələ bilmirəm. Bu qırmızı torba biz müəllimlər və şagirdlər üçün bir həyəcan təbili, bir həyəcan signalıdır. Deməli, biz bu sözlərin təkrar izahına qayıtmalıyıq. Aha, bəs növbəti həftə ərzində artıq biz nə edirik? Biz növbəti həftə ərzində
ərzində hər yeni söz qarşımıza çıxdıqca, yeni sözün təkrar izahını verib yaşıl torbaya atırıq və vaxtilə unutduğumuz və təkrarına ehtiyac duyduğumuz sözləri isə qırmızı torbadan çıxartaraq bir daha təkrar etmiş oluruq. Və bu proses bir müddət davam edir. O zamana kimi ki, artıq biz əmin oluruq ki, bəli, şagirdlər keçdiyimiz sözlərin artıq mənasını bilir, artıq onun o sözləri öz nitqlərində rahat istifadə edə bilirlər. Bu artıq şagirdlərdə bir növ vərdiş halına alır. Artıq onlar zamanla məişətdə, evdə, ailədə, valideynlər arasında, televizorda eşitdiyi hər bir yeni sözü sinifdə öz dostlarına paylaşır. Həmin o sözün mənasını əgər valideynlərindən öyrənibsə, onu bizə də bildirir. Əks təqdirdə ona qaranlıq olan bir sözü, yeni sözü sinifə gətirir, biz onu bütün şagirdlər ilə paylaşırıq. Və bu prosesdə biz nə edirik? Birinci sinifin sonundan etibarən isə şagirdlərlə, baxın, sözlər artıq yığılır. Və birinci sinifin sonundan biz sinifdə şagirdlərə lövhədə 5-6 yeni sözlərdən ibarət bir stikerlər yapışdırılır. Məsələn, nümunə olaraq bu formada da göstərə bilərik. Bunun içərisində müxtəlif hərəkət bildirən sözlər, əlamət bildirən sözlər və adi gündəlik həyatımızda işlətdiyimiz sözləri də əlavə edirik. Və şagirdlərə bu iş prosesinin növbəti mərhələsini hazırlaşdırmış oluruq. Adı öz hekayəni yaratdır. Şagirdlərə 5-6 cümlədən ibarət hekayə yazmaq tapşırılır. Və bu işi sinif daxilində yerinə yetirmək tövsiyə olunur. Əziz müəllimlər, inanın ki, şagirdlərin hər biri eyni sözlərdən istifadə etməsinə baxmayaraq fərqli-fərqli hekayələr yaradırlar. Bu, bizə onların daxilində olan kiçik yazıçını kəşf etməmizə kömək olur. Bundan əlavə olaraq, şagirdlər bir-bir öz hekayələrini oxuyurlar, öz dostlarıyla öz hekayələrini, öz təəssüratlarını paylaşırlar. Daha sonra isə biz buradan nə əldə etmiş oluruq? Biz buradan bunu əldə etmiş oluruq ki, artıq şagirdlər nitqlərini daha zənginləşdirmiş olurlar. Onlar özlərinin oxuduğu nağıl kitablarında, bədii kitablarında qarşılarından çıxdıqları yeni sözün mənasını bilirlər. Mətnin məzmununu daha dərindən anlayırlar. Azərbaycan dilinin gözəlliklərinə, Azərbaycan dilinin incəliklərinə daha dərindən yerənmiş olurlar. Bundan əlavə, şagirdlərdə həmin o sözlərin düzgün yazılışı, düzgün deyilişi formalaşır. Demək, ümumi olaraq biz bu metodumuzu ümumiləşdirsək, nə əldə etmiş oluruq? Şagirdlər üçün bu metod çox faydalıdır. Bu metodun köməyi ilə şagirdlərdə zəngin söz ehtiyatı yaranır. Tanış olmadığı yeni sözün mənasına nə var və onların deyilişi, yazılışı, mənşəyi barədə məlumata malik olur. Bundan əlavə, həmin o sözü öz nitqində daha rahat ifadə edə bilir. Ümumiyyətlə, əziz müəllimlər, çalışmalıyıq ki, şagirdlərimizi məhz öz Azərbaycan dilindən istifadə etməklə öz fikirlərini daha düzgün, daha rabitəli nitq formasında çatdırmasına kömək etmiş olaq. Və bu metoddan sizə hər birinizə çox məsləhət görürəm. Diqqətiniz üçün və dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.